Gel, gel, gel. Mənim fark keçir. Ay, heç nə olmayacaq. Sən ata minən oğlansan. Çıx görüm. Bütün... Ay, ata minənəmi, daha buna da yox. Bu da attı, qıratdı. Görək, nə qədər yol qət eləyə biləcəksən. Tut buradan. Nədir bu belə? Tut buradan, əlini tut. Nə görürsən? Ha, gözlə. Başlayıb. Ekrana da verin də, dostlar. Aha. Aha. Buradan tut, buradan tut, buradan. Oradan yox, buradan. Bunu da buradan tut. Getdik. Yallah. Pirlan Mahmuxu! Nədir moto? Mahmuxsun! Nə? Mahmuxsun! Nə deyir bu, eşitmirəm sən. Mahmuxsun. We are... Zombakuya təşəkkürlər. Nə görürsən? Nə bilim, burada yollardır. Hə, ata qoy da bunu. Atdı da elə bir ki. Yıxılar gözlə. Nə qorxun var, hamısı gedir bununla. Yıxarsız gözlə. Elə bir ki. Quşlar, qarğa, nə bilim. Hələ bu vaxta kimi karusellə minməmişdim, Allah öyüdü ki. Karusellə min, uşaqlığı yadva sal. Ləzzət eləyir. Bacardın ha. Ləzzət eləyir ha. Mən kənddə böyümüşəm, ey baş, şuradır. Hansı kənd? Baba, indi qızışdı. Neynaman kəndində. Salam çatdıraq kəndinizə. Buraxdın yerdəsən. Qışqırmağın sadın yoxdur. Mən kişi qorxaram edəmsə. Hə, onu bayraq tutub qışqırmırsan. Yox, nə bəs? Kişi də qorxar. Bacardı bu, düşürün.